Hər vaxtınız xeyir. Son zamanlar Laçın dəhlizində baş verənlərə və nəinki Laçın dəhlizində, eləcə də onun pərdə arxası məqamlarına nəzər yetirmək niyyətindəyik. Şurasındadır ki, məhz Rusiya sülh məramları son vaxtlar Qarabağda sözün əsl mənasında separatçıların arxasına dayanması özünü biruzə verir. Məhz belə bir təəssürat yaranır ki, Volkov Vardanyanın can güdənidir. Əgər yumşaq formada belə demək mümkündürsə. Və sülh məramlılar son zamanlar Qarabağda olan ermənilərin sadəcə olaraq yaşamasına tam zəmin yaratmaq niyyəti güdür. Bunun müqabilində isə bizim bir sıra təşkilatlarımızın məhz həmin ərazilərə gedib orada ekoterror və talançılığın qarşısına almaq istədikdə belə bizim bir sıra strukturların qarşısına ciddi əngəl yaradır. Belə bu barədə danışmaq niyyətimiz var. Niyə görə məhz Rusiya sülh məramlıları belə addım atır? Sosial Tədqiqatlar Mərkəzinin sektor müdiri İlyas Hüseynov, Real İnterdə qonağımızdır. Yasmin, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Çox sağ olun. Son 2 ildə məhz Rusiya sülh məramlarının fəaliyyətinə baxanda son günlər artıq həqiqətən də, ələ xüsusda Volkovda gələndən sonra belə bir təəssürat yarandı ki, konkret olaraq Rusiya sülh məramlarının döyüş tapşırığı olaraq ermənilərə ələ xüsusda Vardanyanı ciddi cəhdlə hər bir məqamda qorumaqdır. Və istisna etmək olmaz ki, bəlkə də bu Volkova yuxarıdan gələn bir komanda idi və Rusiya sülh məramları bu əmri yerdə yetirir. Amma reallıqda nəyin baş verdiyini hər halda indi şərh edə bilərik. Doğrudur. Sanki onun can güdəni kimi özünü aparır, ərazin sahibi kimi davranış sərgiləyirlər. Bu da qəbul olunan bir yanaşma deyil. Eyni zamanda nəzər almaq lazımdır ki, Azərbaycanın ekologiya və təbii sərvətlər İqtisadiyyat Nazirliyinin Əmlak Məsələləri üzrə Dövlət Xidməti və Azərqold Kapalı Səhmdar Cəmiyyətinin nümayəndələri ora gedəndə Volkovla belə bir razılıq əldə olundu ki, monitoring həyata keçiriləcək, kadastr icra olunacaq və ekoloji fəsadlar aradan qaldırılacaq. Lakin daha sonra Volkovla Vardanyan, Balasanyan çox məkirli və hiyləgər addım attılar. Çünki monitoringi həyata keçirmək üçün nizam olunan bu qrupun qarşısını orada olan ermənilər aldılar və bu, həm də Azərbaycanı digər addım atmağa sövq elədi. Ardınca Azərbaycanın qeyri-hökumət təşkilatları, ictimai fəallar, kütləvi informasiya vasitələrinin nümayəndələri ora ezam olundular və artıq çağırışlar mövcud idi, şüarlar qaldırıldı, Volkovu tələb edirdilər həmən əraziyə gəlsin. Daha sonra jurnalistlərin yığılıb qalan suallarına cavab vermək üçün qarşıya bir polkovnik çıxdı, məlum oldu ki, o da içkili vəziyyətdədir. Həmşək kimidir. Həmşək kimi, yəni xas bir haldır. Lakin bütün bunlar təbii ki, böyük narahatlıq doğrudan bir məqamdır. Çünki söhbət Azərbaycan ərazisindən gedir, Azərbaycan sərvətlərinin talançılığından gedir. Daha öncə kütləvi informasiya vasitələrində çıxan kadrlarda biz aydın şəkildə görürük ki, Qızılbulaq, Qızıl yatağı və Dəmirli, Mismalibden yatağını işləyirlər və burada da bir sıra məqamlar vardır. Mən dəqiqliklə orada olan bu yatağın potensialı, maliyyə imkanlarını demək bir qədər çətinlik çəkirəm. Elə kuluqlarımız da bu məqsədlə oraya zam olublar. Lakin burada əldə olan maliyyə vəsaiti bir sıra məsələlərə xidmət edir. Birincisi, sülh məramların özünün saxlanılmasına. Məlumdur ki, Rusiyaya qarşı iqtisadi məhdudiyyətlər, sanksiyalar və maliyyə imkanları məhdudlaşdırılması tədbiq olunur beynəlxalq miqyasda və sülh məramlıların saxlanılması məsələ bu cür qeyri-qanuni fəaliyyətdən asılıdır. Digər tərəfdən etnik erməniləri saxlamaq üçün bu fəaliyyət həm də Vardanyan tərəfindən kurasiya olunur və elə Vardanyanın bölgəyə gəlməsindən sonra bu cür fəaliyyət geniş miqyas almağa başladı. Eyni zamanda iki məqsəd də var. Bunlardan biri Rusiya üçün know-how müasir texnologiyaların alınmasına, pulun xərclənilməsi və Paşinyan əleyhinə olan müxalifətin maliyyələşdirilməsi. Yəni görürsünüz ki, 4 məqsəd vardır və bu kifayət qədər narahat verən bir məqamdır. Bu məqsədlə həm də yerüstü, yeraltı sərvətlərimizin talançılığı, bölgədə qeyri-qanuni Laçın dəhlizindən istifadə olunması artıq ictimai rəydə də narahatlığı genişləndirdi və dövlət müəyyən addımlar atmalı idi. Düşünürəm ki, məhz elə ekoloqların bölgəyə göndərilməsi, daha sonra QET nümayəndələrinin bura ezam olunması məhz Azərbaycanın beyin mərkəzlərinin strateji düşüncə sahiblərinin bir addımıdır. Çünki elə mən də daxil olmaqla hərbi ekspertlər, politoloqlar bildirirlər ki, güc tətbiq etmək lazımdır. Burada xüsusi təyinatlarımız Laçın dəhlizini bağlamalıdırlar. Radikal addımlar atılmalıdır. Çünki vəziyyət onu ehtiva eləyir. Vəziyyət artıq bu adımları atmağı şərtləndirir. Lakin məhz mülki missiyanın bura göndərilməsi düşünürəm çox strateji
addımdır. Çünki ardından artıq bu üsul vasitə yerinə yetirilməsə digər variantlara biz baxa bilərik. Çünki burada artıq əks tərəfdə də müəyyən hərəkətlənmələr vardır və bir sıra faktlar da bu missiya zamanı üzə çıxdı. Məlum oldu ki, erməni əsilli şəxslər də Rusiya mündirini, uniformasını giyərək burada xidmət aparırlar və bu da qəbul olunmaz bir haldır. Belə ehtimal var ki, burada güclü zabitləri və peşəkar təkmilləşdirilmiş şəxsləri Ukrayna cəbhəsinə aparıblar və insan resurslarının çatışmazlığı bu addımı atmağa sövq eləyir. Lakin elə bu missiyanın tərkibində də bir müddət kütləvi informasiya vasitələrinə sızan fakt öz təsdiqini tapdı. Aydın məsələdir ki, o erməni idi və elə özünü gizlətməsi və öz aralarında erməncə danışması onu üzə çıxardı. Digər tərəfdən həm də Xankəndidə bugün miting və toplanış nəzərə keçirilir və onlar daha sonra bu bölgəyə gələcəklər. Böyük ihtimalla da bu kartdan da istifadə edəcəklər. Çünki azərbaycanlı ekoloqların həyata keçirdiyi fəaliyyətin qarşısında da ermənilər müəyyən addım atmalıdırlar. Və mənə gəlir ki, orada azərbaycanlıların sayının artırılmasına böyük ehtiyac vardır. Çünki biz təbii ki, demografik, sosial nöqtəyi nəzərdən daha çoxuq və elə ora getmək istəyənlərin də sayı çoxdur. Çünki bütün bu hiddət doğuran məqamların qarşılığında azərbaycanlılar öz etiraz səsini ucaldırlar. Bundan sonra da ucaldacaqlar. Çadırların qurulması da onu deməyə əsas verir ki, bu mitinglər 1-2 gündən bitməyəcək və uzunmüddətli xarakter alacaq. Ta ki, ekoloji terror bitəcək, bu yataqların istismarına son qoyulacaq və azərbaycanlı ekoloqlar, kütləvi informasiya vasitələrinin nümayəndələri rahatlıqla bizim öz yurisdiksiyamızın içində daxil olan əraziyə səfər edə biləcəklər. Amma məhz Rusiya sülh məramlarından belə addımın gözləmək nə dərəcədə mümkündür ki, düzdür, hal-hazırda bilirik ki, onlar da canlı sərd çəkiblər və artıq onların canlı sərdinin qarşısında bizim də silahlı qüvvələrimizdən artıq canlı sərd məhz onların qarşısına çəkilib ki, məhz bizim ekoloqlarımızı və fəallarımızı hər halda qorumaq lazımdır. Çünki bilmək olmaz, içib ora gələn hansısa Rus zabiti hansı əmri verə bilər. Hansı bir garantiya yoxdur buna ki, atəş əmri verilməsin. Hətta yadınızda isə birinci günlərdən artıq batareyaların topları da məhz mülk insanlara qarşı çevrilmişdi. Bu da ciddi təhlükəli. Düzdür, haradasa başa düşürlər ki, atəş açmaq olmaz, amma yenə də bilmək olmur ki, onların ağlında aldığın hansısa bir güşəsində 20 yanvar elementləri yada düşməsin. Mümkündür. Məhz bu nöqtəyə nəzərdən Rusiya sülh məramlarının həqiqətən də geri çəkilməsi və reallığı başa düşüb bizim ekoloqlara, bizim dövlət strukturlarına Qarabağın içində keçməyə imkan icazə verməsi nə dərəcədə real görsənə bilər sizcə. Çünki niyə görə mən bunu soruşuram? Məhz Volkovla Vardanyan tandeminin artıq bir işlədiyini şahid oluruq. Yenə deyirəm, düzdür, can güdənlik bu bəlli məsələdir. Söz kimi can güdəndirik. Amma hər bir halda məndə belə bir təəssürat yanır ki, konkret olaraq Volkov Vardanyanı qorumaqla onun növbəti addım olaraq İrəvana getməsi bir trampolin yolunu şərait yaradır. Məqsəd də budur əslində. Rubin Vardanyan həmən məqsədləri icra etmək üçün ora gəlib bir müddət, bir neçə il öncə Qarabağ klanının keçdiyi yolu yenidən icra etməyə çalışırlar. Lakin elə o səfər etdikdən sonra dərhal ekspert camiyasında məlumdur onların niyyətləri və onun bütün atdığı addımlar artıq deşifrə olunub və Kreml tərəfindən ora göndərilməsi artıq heç kimdə şübhə yaratmır. Məhz elə bizim mülki missiyanın ora buraxılmaması da bizim dediklərimizi təsdiqləyir. Digər tərəfdən elə Soçi görüşündə də cənab prezident İlham Əliyev Putindən bu Vardanyan haqqında soruşmuşdu. Daha sonra artıq cənab prezident özü ilk dəfə olaraq bu məsələyə mövqe nümayiş etdirdi. Çünki təbii ki, Azərbaycanın beynəlxalq səviyyədə tanınmış sərhədləri daxilində ekoloji, terror, ekosit həyata keçirilirsə, biz buna susmayacağıq və bu etiraz aksiyaları bundan sonra da genişlənəcək. Lakin bu sülh məramlarının orada ətdən divar həyata keçirilməsi və qumbara atanların, pulemyotların cəlb olunması ilə orada fəaliyyəti tamamilə yol verilməz. Çünki üç tərəfli birgə bəyanatda göstərilib ki, odlu silahdan istifadə etməlidir. 1960 şəxsi heyətdən ibarət olmalıdırlar. Lakin baş verən hüquq pozuntularının sayı hesabı bilmir. Hələ bir müddət öncə Muradovla çox səmimi münasibətləri separatçıların da bizim yadımızdan çıxmıb. Ümumiyyətlə, bu iki il ərzində baş verən qanunsuz halların sayı hesabı yoxdur. Onun indi
təsnifatı, nomenklaturası həyata keçirilir və elə 5 ilin sonunda Rusiya sülhməramları qarşısına bunlar qoyulacaq, rəsmi Kremlin qarşısında qaldırılacaq və baş verən bu proseslər həm də onu deməyə əsas verir ki, sülhməramlar ola bilsin ki, regionu elə vaxtından tez tərk eləsinlər. Çünki artıq heç kimdə belə bir şübhə yoxdur ki, 5 ilin sonunda onlar bu keçid dövrünü həyata keçirdikdən sonra bölgədən gedəcəklər. Lakin bu qanunsuz hallar, azərbaycanlıların bölgəyə buraxılmaması, texnikanın, kranların, ağır texniki vasitələrin canlı qüvvənin ora cəlb edilməsi tamamilə yol verilməzdir və niyə görə onlar bunu edirlər? Digər tərəfdən, sülhməramlar azərbaycanlılara qarşı atəş aça bilməzlər. Beynəlxalq hüquqdan irəli gələn vəzifələrə görə onlar özləri özlərini qorumalılar və azərbaycanlılarla ermənilər arasında olan atəşkəsə sülhə riayət etməlidirlər. Yəni onlara güc tədbiq olunsa belə onlar öz fəaliyyətlərindən kənar hər hansı addım ata bilməzlər. Amma azərbaycanlı silahlı qüvvələrin ora cəlb olunması, məhz bu piket iştirakçılarının təhlükəsizliyini qoruması düşünürəm çox doğru bir addımdır. Çünki hələ heç kim zəmanət vermir ki, içkili adamlar hansı addıma ata bilərlər, siz doğru qeyd elədiniz. Lakin mənə gəlir ki, bu müqavimətin, yersiz müqavimətin olması daha qəbul olunan bir hal deyil. Mənə gəlir ki, burada Azərbaycanın tələbləri yerinə yetirilməlidir. Çünki bura ezam olunan kütləvi informasiya vasitələrinin nümayəndələri bölgədə baş verənləri dünya ictimaiyyətinə çatdırırlar. Mənə gəlir ki, bizə beynəlxalq miqyasda da bir dəstək lazımdır ki, azərbaycanlıları həmən əraziyə buraxmayan sülhməramlılar həm də dünya ictimaiyyəti qarşısında ifşa olunsunlar. Çünki bugün beynəlxalq miqyasda Rusiyaya qarşı böyük təzyiqlər, pressinqlər həyata keçirilir və burada qanunsuz halların işıqlandırılmasına böyük ehtiyac vardır. Öz imkanlarımızla, öz kivlərimizlə görünür ki, bu məqsədə çatmaqda bir qədər çətinlik çəkirik. Lakin beynəlxalq medianın ora cəlb olunmasına böyük ehtiyac vardır. Çünki azərbaycanlılar ora niyə getmirlər və bunun qarşısını niyə alırlar? Niyə Azərbaycan ərazilərində ekoloji terror həyata keçirilir və biz buna susmalıyıq? Bu nonsensdir, qəbul olunmazdır və məhz Azərbaycanın atdığı addımlar mənə gəlir ki, öz nəticəsini verəcəkdir və o əraziyə həm Qızılbulaq, həm də dəmirli yataqlarında monitorinqin həyata keçirilməsində böyük ehtiyac vardır və biz buna nail olmalıyıq. Nə vaxta qədər Vardanyan bu məkirli niyyətlərə çatmaq üçün fəaliyyət göstərməlidir və biz də kənardan durub ona baxmalıyıq. Eyni zamanda həm də İranlı diversantların bölgəyə gəlməsi böyük sualdır. Hələ 14 nəfərin bura gəlməsi araşdırıldığı bir dönəmdə yeni qrup ora gəlmişdir. Bu da Laçın dəhlizi vasitəsilə keçib. 2021-ci il istehsalı minalar ərazidə tapılır. Bu, hardan göydən gəlmir ki, Laçın dəhlizindən keçirir. Ona görə də bizə kifayət qədər qanunsuz fəaliyyətlə bağlı argumentlər vardır və onlar heç biri də təqzib olunmur. Nə Azərbaycanda olan İran səfirliyi bu barədə mövqe nümayiş etdirir, nə sülhməramlılar bunu təqzib edirlər, gah onları inşaatçı adlandırdılar, gah burada onların bölgəni tərk etməsi haqqında fikir ifadə olundu. Lakin bölgədə hansı tikinti quruculuq işləri gedir ki, əlavə muzlu işçilərə kənardan ehtiyac vardır. Yəni, onların dediklərində heç bir həqiqət yoxdur və gülüş doğurur. Buna görə də Azərbaycanın atdığı addımlar məhz şəffafdır, pragmatikdir və zəmin üzərində reallığı əks etdirir. Həqiqətən, qulaq asanlar Rus sülhməramlılarının bəyanatlarına absurd deyə. Birincisi, bu sərhədi və sərhədi digər üçüncü bir ölkənin vətəndaşının sərhədi gəlib keçməsi və biz onları oradan ertəsi gün çıxartmışıq. Elə bir, nədir də, bu insan da sərhədi pozubsa bu məsuliyyətə cəlb olunmalıdır. Birincisi, ikincisi, sən o sadəcə olaraq oradan çıxarda bilməzsən. Deməli, fakt sən onun istiqamətini, hərəkətini, onun ümumiyyətlə harada olduğunu bilirsən və bilirsənsə, deməli, ermənilərlə sıx, çox sıx əlaqədəsən. Çünki hələ həmin o İranlıların konkret olaraq raketlərə görə ora gəldiyi bəllidir. Mütəxəssislər lazım idi, həmin o raket sistemlərini öyrənmək üçün. Hə, konkret peşəkarlar idi, öz üçün peşəkarlardır. Plus, məhz Rusiya sülhməramlılarının ümumiyyətlə tarixinə baxanda, Rus sülhməramlı tarixinə baxanda, Pristinada Rusiyalıların ümumiyyətlə sülhməramlı funksiyası az qala 3-cü dünya müharibəsi gətirib çıxara bilərdi. Gürcistanla olan məsələlərə diqqətlə baxanda orada Rusiya sülhməramlılarının heç də sülhməramlı missiya həyata keçirmədiyini şahid oldu. Bütün ərazilərdə. İstənilən yerdə. Hər yanda problemlərlə üz-üzəyik. Hər yanda problemdir. Dnestriyanıda, Abxaziyada, Cənubi Osetiyada. Hər yanda sülhməramlı adı ilə Rusiya hara daxil olubsa, bu problemlərlə müşahidə olunur. Yəni, bunların, mənə faktiki belə şey ki, bunların funksiyası sülhməramlı deyil.
Rusiyalılar, daha doğrusu bu qüvvələr, artıq sülh məramında demirəm, Volkovun komandası orada yalnız və yalnız onlarda belə bir təəssürat yaranıb ki, onlar özləri özlərin bəlkə də buna əmin edir, bəlkə Qarabağda yaşayan ermənilər elə burada da qalmalıdır. Və biz problemi həll etmək üçün yox, Qarabağda yaşayan erməniləri orada qorumaq üçün buradayıq. Ərazidən çıxmasının qarşısını almalıyıq. Hə. Çünki əraziyə çox rahatlıqla maşınlar gəlir və yoxlanışdan da keçmir. Hə. Hətta Volkov da müsahibəsi zamanı dedi ki, bizə texniki vasitələr yoxdur. Dünyanın ikinci dövləti, fövqəli dövləti deyir ki, bizə texniki vasitələr yoxdur. Ərazini skaner eləyək. Bəli. Hansı texnologiyaya sahib olduğunu biz Ukrayna cəbhəsində görürük. Lakin Sülhməramanın komandanının qeyd eləməsi ki, bizə texniki vasitələr yoxdur. Texniki vasitələr alınacaq, bölgəyə gətiriləcək. 2 ildir xidmət aparılır, hələ indi texniki vasitələr alınır. Və bütün bunlar ona deməyə əsas verir ki, bölgədə təhlükəsizlik təmin olunmur. Və çox rahatlıqla bölgəyə gələn Ermənistandan şəxslər bölgədən çıxmaqda çətinlik çəkirlər. Və bizim media nümayəndələrinin orada fəaliyyəti zamanında biz gördük ki, digər maşın nömrələri çox rahatlıqla keçir, yoxlanışa cəlb olunmur, dayanmadan bu dəhlizdən keçirlər. Və mən bir müddət öncə də qeyd eləmişdim ki, məsələ o Şuşa ərazisində o kiçik o hissənin bağlanılması kifayət edir ki, Laçın dəhlizi üzərində bizim nəzarətimiz həyata keçirilsin. Çox yaxşı ki, elə təkliflərimiz həyata keçirilməkdədir. Lakin bu işin davam etdirilməsinə ehtiyac vardır. Bu nöqtədən sonra Azərbaycanlı ekologlar, ictimai fəallar, QHT nümayəndələr bölgəni tərk etməməlidirlər. Yəni, bizim oradan tərk etməyimiz bizim məğlubiyyətimiz kimi qəbul oluna bilər. Ərazinin sahibi bizik, konstitusiyamıza görə sərbəst hərəkət etmək hüququmuza malikik öz ərazimizdə və bunu da icra etməliyik. Bizim qarşımızda da heç kim maniyyə törətməməlidir. Artıq sübut olunub ki, biz bir qayda olaraq irəli gedəndə ümumiyyətlə dayanmırıq. O artıq sübut olunub. Minnətdaram Elyas mənim, çox sağ olun. Salamat olasın. Sosial Təbiyyatlar Mərkəzinin sektor müdiri İlyas Hüseynov Real İntervyuda qonağımız idi. Salamat qalın, əsas odur.